Mənim oğlum Əlizadə Emin bu il 650 bal ikinci qrupa qəbul olub. Açığını deyim ki, əvvəl biz biraz şübhəmiz var idi, çünki tanımırdıq. Dərslərin necə keçirəcəyini, buradakı atmosferin necə olacağını, mənim uşağıma yardım olacaq mı, olmayacaq mı? Bir ildən sonra, bir il də keçmədi, bir neçə aydan sonra mən artıq başa düşdüm ki, mənim uşağım buradan heç yerə getməyəcək. Mən uşağı üçün çox narahat olan bir valideynəm. Amma bəzən dərs evi məni təəccübləndirirdi. Çünki mən elə gəlirdi ki, bəzən elə anlar var ki, dərs evi məndən daha çox mənim uşağım üçün narahatdır. Daha çox məsuliyyət daşıyır mənim uşağım üçün. Mən buna heç nə dəyişmirəm. Mənim uşağım burada xoşbəxt idi. Xoşbəxt idi, doğrudan. Mənim uşağım, mənim üçün bu dünyada əsas uşağımın xoşbəxtliyi idi. Və Emin burada xoşbəxt idi. Dərs evi sadəcə dərs öyrətmir. Dərs evi bura gəlmiş hər bir uşağa individual yanaşır. Uşaqlar çox müxtəlifdirlər. Və yaşlarının ən pis zamanında bura gəlirlər. Psixoloji olaraq formalaşdıqları bir zamanda, xasiyyətlərinin təlatümlü olan bir zamanında dərs evinə gəlir uşaqlar və ağır yükün altına girirlər. Ona görə dərs evi bu uşaqların müvəffəqiyyət qazanmasına individual yanaşmanı tətbiq edir. Hər bir uşaq haqqında onun psixoloji portreti var artıq. Hər bir müəllim otağa girərkən uşağa yalnız dərs verib çıxmır. O neçə saat, 3 saat ərzində, 4 saat ərzində o uşağın davranışına fikir verir. O uşağın reaksiyalarına baxır. Və bu faktorlar təhsildə maksimal nəticə əldə etməyə çox böyük rolu var. Amma yenə dediyim ki, mən yalnız dərs evinin verdiyi savaddan, təhsildən danışmaq istəmirəm. Niyə? Çünki dərs evi savadın çox-çox üstündə olan bir dəyərlər verir. Alicənablıq, ləyaqət, səmimiyyət, hörmət, etik davranış, danışıq etikası. Bunları hansı pulla almaq olar? Bunu harda qazanmaq olar? Tərbiyə, mənəviyyət heç vaxt sözlə olmur. Bunlar hamısı şəxsi nümunə olur. Və bu 2 il ərzində o otağa girən bütün müəllimlər, qapıdan girəndən axıra qədər, bütün rastlaşdıqlar, bütün personal öz danışıqları ilə, öz davranışları ilə, öz şəxsi həyatları ilə belə fərdi nümunə olublar. Niyə? Çünki indi texnologiyanın inkişaf elədiyi bir vaxtda biz istənilən müəllimin şəxsi həyatında da nə baş verir, onu belə görür. Mənəviyyat belə verilir, tərbiyə belə verilir. Mənəviyyat dərsi, dərs evində belə keçilir. Yəni bu 2 il ərzində Emin sabat qazandı o öz yerində, amma sabatdan daha çox, daha yüksək mənəvi dəyərlər gördü. Mən 2 ildə dərs evində əskiklik görmədim. Axtarmadım desəm, yalandı, axtardım. Çünki perfeksionistəyəm. Amma görmədim. Mən dərs evinə Eminin həyatında olduqları üçün təşəkkür eləmək istəyirəm. Çünki mən inanıram ki, Eminin bu 2 il ərzində bu dərs evindən keçdiyi məktəb, mən buna məktəb deyəcəm, həyat məktəbi. O məktəb Eminin həyatında çox böyük bir iz buraxacaq. Və Eminin gələcək müvəffəqiyyətlərində mən inanıram. Əminəm, dərs evinin bu verdiyi dəyərlərin çox böyük rolu olacaq. Ona görə də mən çox təşəkkür edirəm.